Nəhayət 11 ayın sultanı olan Ramazan ayı başlayır. Quran-ı Kerimdə qeyd edildiyi kimi, hər kim ki bu aya yetişir, deməli o oruç tutmalıdır. Bu ayda cənnətin qapıları açıqdır, o qapıların üzünüzə bağlanmasına çalışmayın. Bu axşam niyyət axşamıdır. Ölkə müminləri bugün qəza ehtiyat orucu tutsalar da Ramazan ayı sabahdan başlayır. Ramazanda isə oruc vacib sayılır. Oruc ibadətlər içində yeganə ibadətdir ki, orada hökmlər ancaq insanın müəyyən əməlləri tərk etməsi üçündür. Başqa sözlə, orucda nə isə et əmri yoxdur, nə isə etmə əmri var. Bura sübh azanından şam azanına qədər yemək yiyib içməkdən tutmuş, başı suya batırmaqdan çəkinməyə qədər müxtəlif əməllər daxildir. Allahın, Peyğəmbərin, imamların adından yalan danışmaq orucu batil edər. Sübh azanına qədər qusullu halda qalmaq orucu batil edər. Qatı tozu udmaq orucun batil olmasına gətirib çıxarır. Hər hansı bir cinsi münasibət orucun batil olmasına gətirib çıxarır. Yəni bu əməllərdən oruc tutduğu müddətdə insanın çəkinməsi lazımdır. Bəs nələr orucu batil etmir? Səhvən, nə isə ağzına qoya, hətta o boğazından keçə, bir də maylaçı orucluqdur, orucu batıl etməz. Amma ağzında bir şeyi çeynəyirsə, müəyyən hissəsini boğazına ötürübsə, birdən yadına düşübsə, orucluq idi, o ağzında olan tikəni artıq boğazından ötürməsə, onu qaytarsın geri. Amma insan bilə-bilə yiyərsə, bilə-bilə içərsə, orucu batıl edəcək, həm də günahkar olacaq, bunun cəriməsi var, hətta yəni qəza orucundan başqa 60 gündə cərməsi var. Qısası, hər bir insan fiziki imkanları çərçivəsində mütləq oruc tutmalıdır. Amma hamilə xanımların, yaşlı və xəstə insanların, səyahətdə olanların, uşaqların oruc tutmaması qəbul olunandı. Hərçənd məcburi hal aradan qaldırılandan sonra onların da qəza orucu tutması məsləhət görülür. Ramazan ayı qədər Quranın nazil olduğu gecənin, Qədir gecəsinin də insanlar üçün xüsusi əhəmiyyəti var. Əksər hallarda bu gecə Allaha dua etmək üçün ən məqbul sayılır və Qədir gecəsinin orucluğun neçənci günə təsadüf etməsi də adamlarda həmişə maraq doğurur. Dindarlar isə deyir ki, Qədir gecəsinə ehtimal olunan gecələr 19-u, 21-i və 23-cü gecələrdir. Sən demə bu gecənin konkret deyilməməsinin ehtimallarla bildirilməsinin də öz hikməti var. İstənilir ki, insan bir neçə gecə oyaq qalıb Allaha ibadət eləsin. Quranda göstərilir ki, Qədir gecəsi 1000 aydan daha xeyirlidir. Nəhayət, sabah ayın görülməsi də ehtimal olunur. Və sonda, Ramazan ayı yeganə aydır ki, adı Quran-ı Kerimdə çəkilib. Bu ayın əsas fəziləti Quranın məhz Ramazanda nazil olmasıdır. İnsanın Allaha yaxınlaşması üçün də ən münasib ay kimi Ramazan ayı göstərilir. Ümumiyyətlə, Ramazanın hər günündə insanlar onların günahları bağışlanır deyirlər. Dindarlar bildirir ki, Ramazanda insanlar təkcə oruc tutmaqla kifayətlənməməli, həm də başqa insanları ziyarət etməli, kasıba əl tutmalı, iftar süfrələri açmalıdır. Hətta Peyğəmbərimiz bir oruc tutana iftar verməyi, bir qul azad etməyə bərabər tutub. Allah hər birinizin orucunu qəbul eləsin. Amin.